Bugün danışacağıq əsas nitq hissələrindən biri olan zərf haqqında. Və bizim zərflə bağlı müəyyən stereotiplərimiz var. Biz onları inşallah ki, bu günləri geridə qoyacağıq. Vaxt itirmədən keçirik. Hərəkətin tərzini, zamanını, yerini və miqdarını bildirən əsas nitq hissəsinə zərf deyilir. Uşaqlar, zərfin 4 məna növü var və bu nitq hissəsidir. Siz bunu morfologiyada öyrənirsiniz. Amma zərflik cümlə üzvüdür, sintaksis də öyrənilir və bu 4 məna növü ilə yanaşı üstünə gəlirik səbəb və məqsəd olur 6 məna növü. Bizim uşaqlarımızın bir hissəsi zərf və zərflik məsələsini də qarışdırır. Uşaqlar, zərf nitq hissəsidir, zərflik cümlə üzvüdür. Bir söz zərfdirsə, o hökmən zərflik olacaq anlamına gəlmir. Və yaxud da zərflikdirsə 100% onun ifadə vasitəsi zərf olacaq. Belə bir şey yoxdur. Zərf əsasən feilə aid olur. Həm təsriflənən, həm də təsriflənməyən feilə aid olur. Gəlirik, burada bu məsələni özümüzdə aydınlaşdırırıq. Bir dənə bu hissəni zəhmət olmasa hər biriniz oxuyun. Bu məktəbli psixologiyasını beyninizdən xahiş edirəm, çıxardın. Nə deməkdir məktəbli psixologiyası? Bizim uşaqlarımız belə bir düşüncədədirlər də. Zərf həmişə feilə aid olur, zərf yalnız feilə aid olur. Bu məsələ ilə bağlı mən sizə bu cümləni xüsusilə vurğulamaq istəyirəm. Bir dənə zəhmət olmasa bunu oxuyun. Görün nə yazıb? Yazıb, zərflər təkcə feilə yox, digər əsas nitq hissələrinə, hətta zərfin özünə də aid ola bilər. Məsələn, yazıb ki, dünən qonaqlıq idi. Qonaqlıq sözü isimdir. İndi soyuqdur. Məsələn, soyuq sifətdir. Bugün birincisən. Birinci saydı. Yəni, başa düşdünüz? Ona görə bu məsələni diqqətinizdə həmişə saxlayın ki, zərf yalnız feilə aid olmur. Təyindən necə fərqləndirəcəyik? Birincisi, təyin cümlə üzvüdür, zərf nitq hissəsidir. Bir nitq hissəsi ilə bir cümlə üzvünü niyə də fərqləndirək? Zərflə zərfli qarışdırdın yenə də. Yəqin ki, sən demək istəyən ki, zərfli ilə təyini necə fərqləndirəcək? Bəli, yəni zərflik də o birisi nitq hissəsinə aid olursa, yəni təyin necə fərqləndirəcək? Aha, sən axı, mən başlayanda da bu sözü dedim. Nitq hissəsi başqa şeydir, cümlə üzvü başqa şeydir. Dünən sözü zaman zərfidir, düzdür? Dünən sözünün təyin olmaq ehtimalı var burada. Dünən məsələn toy idi. Xeyr, mənim. Bunların qarışdırılmaq ehtimalı yoxdur. Hə, müəllim, məsələn, zərf təyin ola bilərmi? Bilər. Məsələn, yuxarı yer zərfi, aşağı yer zərfi təyin ola bilər. Məsələn, deyirəm ki, yuxarı mərtəbə soyuqdur. Məsələn, yuxarı mərtəbə soyuqdur. Yuxarı nitq hissəsi kimi soruşsa yer zərfidir. Amma cümlə üzrə soruşsa hansı mərtəbə təyindir? Başa düşdün? Oldu. Və gəlirik, biz bilirik ki, zərflər digər əsas nitq hissələri kimi, digər nitq hissələri kimi yox, əsas nitq hissələri kimi sadə, düzəltmə və mürəkkəb ola bilir. Burada bəzi zərflər var ki, uşaqlar bunu düzəltmə və ya mürəkkəb kimi qəbul edirlər, amma sadədir. Bildir sözü, sözün kökü keçən il mənasını verəndə sözün kökü bil deyil, bildir bütövdür. Sonra bunu çaşıb düzəltmə götürür uşaqlar. İniş il sözü mürəkkəb deyil uşaqlar. Azərbaycan dilində iniş sözü yoxdur ki, bunları birləşdirəsən, alınsın iniş il. Sonra sırağa gün sözünü mürəkkəb götürənlər var uşaqlar. Sırağa sözü yoxdur Azərbaycan dilində. Və dahətən də həmçinin. Bunlar sadə sözlərdir. Gəlirəm bura. Və biz burada bəzi şəkilçilərlə bağlı kifayət qədər söhbət eləyəcəyik. Vaxt itirmədən getdik. Birinci gəlir ca. Canı siz ədat kimi görəcəksiniz. Qoşma kimi görəcəksiniz. İsim düzəldən leksik şəkilçi kimi görmürsünüz. Düşüncə, əyləncə, bu kimi sözlər.
Sifətin dərəcələrində onsuz da ədatdır. Yəni orada yazılıb da ca ədatının hesabına. Və həmin o ca ədat olanda təkcə sifətə qoşulmur. Zərfə də hətta qoşulur. Məsələn, yaxşıca dincəldik. Buradakı ca da məsələn ədatdır. Niyə? Çünki leksik şəkilçidir? Çünki yeni mənalı söz yaratmır. Yalnız qüvvətləndirir. Deyək ki, ha yaxşı yedik, ha yaxşıca yedik. Yəni yenə biz yaxşı yemişik də. Buradakı canın işi sadəcə olan bir şeyi möhkəmləndirmək, qüvvətləndirməkdir. Yaxşıcaya durub zəf demək olmaz da. Yaxşı zəfdir, ca orada ədatdır. Keçən dəfə sayda danışdıq. Məsələn, bircədəki birin yerinə 2, 3, 4 qoya bilirsə, orada bir saydır, ca ədatdır. Deyək ki, Ömər deyir ki, mənim bircə gün vaxtım var. Ola bilər ki, bu 5-cə gün olsun. Buradakı bir say, ca isə həmin saya qoşulmuş ədatdır. Necə ki, sifətin dərəcələrində, çoxaltma dərəcəsində də sifətə qoşulmuş. Yəni, ca ədatı müqabilə bağlamayıb ki, ancaq sifətə qoşulacaq. Başqa əsas diksiyələrində də istifadə oluna bilər. Sonra canı qoşmada görəcəksiniz. Yerinə ilə, fərqi ilə, görə, qədər sözlərini qoya bilərsiniz. Məsələn, ismin quruluşsa 2 növ var, quruluşuna görə. Məzmunca 4 növ var, məsələn də məzmununa görə. Yol boyunca ağaclar əkiblər, yol boyu ilə. Sonra dəryaca ağlın olsa, yoxsul olsan gülərlər, dərya qədər. Burada artıq ca qoşma mövqeyindədir. Ədatı bilirsiniz. Müəllim, bəzəf düzəldən şəkilçi necə olur? 99% dillərə artırılır. Görürsünüz, rusca, türkcə, ərəbcə, fransızca, italyanca, rusca və s. Görürsünüz, əsasən dillərə artırılır. Sonra casına şəkilçisi, rahat şəkilçidir. İgidcəsinə, xaidcəsinə, qorxmazcasına rahatdır. Sonra gəlirik lalə. Lalə də amonim şəkilçidir. Mən əsasən amonim şəkilçilərə daha çox toxunacağam. Hətta bir PDF kimi bir şey hazırlamışam. Bunu da sizə göndərəcəm. Burada nədir? Bir tərəfdə isim yaradım, bir tərəfdə sifət yaradım. İndi bunu göndərəcəm sizə. Tam hazır deyil. Görün, mənə göstərə bilirəm sizə. Deməli, belə. Məsələ nədir burada? Bunu sizə göndərmək istəyirəm. Daha isə göndərəcəm. Burada nə var? Nə yığmışam mən? Bir dəqiqə. Başqa şeydir. Deməli, burada nə məsələdir, uşaqlar? Görürsünüz, bax, eyni şəkilçi həm isimdədir, həm sifətdədir. Məsələn, L. Məktəbli, şəhərli, qafarlı, bakılı, şəkili, lənkəranlı. Burada L isim yaradıb, amma tərbiyəli, savadlı, yerli, həvəsli sifət yaradıb. Və yaxud da, məsələn, dairəvi sözündə vi sifət yaradıb, amma Gəncəvi sözündə isim yaradıb. Və yaxud da üstü 4, məsələn, çəki sözündə, qorxu sözündə, yazı sözündə, yazı sözündə əlavə edə bilərik. Yaz sözündən, yazı, Burada isim yaradıb, amma armudu, gümüşü, tarixi, irsi, tibbi, qızılı sözlərindəki ılar artıq sifət yaradıb. Sonra K, seçki, bitki, itki tipli sözlərdə isim yaradıb. Yəlikdən sonra gələn K-ni isim götürsün, səninki, mənimki, hətta adlara qoşulur. Məsələn, bu kitab kimindir, deyirik Ömərinki. Amma dünənki, axşamki, sabahki, bildir, sadə zaman zərfi olduğu üçün bildir ki, yəni keçən ilki mənasında artıq sifət kimi götürülür. Sonra dar, məsələn, hesabdar, xəzinədar, ambardar, hökümdar tipli sözlərdə dar isim yaradıb, amma evdar xanımdakı dar sifət yaradıb. Sonra keş, azarkeş isimdir, zəhmətkeş insan sifətdir. Bəstəkar isimdir, amma məsələn, həvəskar insan sifətdir. Sonra daraq sözü isimdir, amma qorxaq sözü, çökək sözü, ürkək sözü sifətdir. Burada var, məsələn, caq, utancaq sifətdir, amma yerlənəcək isimdir. Daşqın isimdir, amma satqın sifətdir. Bu cür amonim şəkilçilər var. Bu şəkilçilərlə bağlı mən qeydlər aparmışam. Onları biraz əl gəzdirib sizə göndərəcəm. Bu, təkcə isim sifətdə ortaq olan şəkilçilər yox, digərləri ilə də olacaq. Bu mövzu niyə açdım? Məsələ ondadır ki, L həm zərf yaradır. Zərf yaradanda adətən mücərrəd isimlərə qoşulur. Məsələn, hünər, hünərlə, qəzəb, qəzəblə, cəsarət, cəsarətlə.
adətən tərz mənası ifadə edir. La feildə də var. Məsələn, iş sözündən işləmək, diş sözündən dişləmək, iz sözündən izləmək, baş sözündən başlamaq. Məsələn, amonim şəkilçidir. Eyni zamanda lanı siz qoşma və bağlayıcı mövqeyində də görə bilərsiniz. Yerinə və qoyanda sadə şəkildə deyirəm. Daha çox dərinə getmirəm. Bir cümlənin xəbəri səmdə olmalıdır və s. və s. Onlara insan anlayışı bilir, onlara girmirəm. Sadə formada deyirəm ki, istisnalar var, amma ümumi deyirəm. Lanın yerinə və qoyanda bağlayıcıdır. Məsələn, Ömərlə deyək ki, Həsən gəldilər. Ömər və Həsən gəldilərdə də lər var. Deməli, bu lanı və ilə əvəz elədiyimiz üçün bağlayıcıdır. Amma mən Ömərlə danışıram. Burada artıq la birgəli və ya vasitə bildirən, alət bildirən qoşmadır. Sonra ən var. Əni siz ədatda görmüsünüz. Ayrı yazılır. Ən gözəl, ən maraqlı, ən savadlı. Əni siz görmüsünüz fe'li sifətdə. Daha da görəcəksiniz. Gülən, gələn, gedən, qaçan, məsələn, kəsən, neysə kəsən, ən. Aşı rahat şəkilçidir. Akıdır. Uşaqlar, bir məsələni demək istəyirəm. Sifət düzəldən şəkilçilər var idi. K, dakı. Zərfdə nə K var, nə dakı var. Burada bir dənə buna oxşar şəkilçi var. Akıdır. Aşı da ola bilir. Yanakı, çəpəki ilə yanaşı. K yoxdur, dakı yoxdur. Bunu mən niyə xüsusi ilə vurğulayıram? Durub dünənki sözünə düzəltmə zaman zərfi deyərsiniz. Bizim münasibətimiz, dostluğumuz pozular sizinlə. Başa düşdünüz? Bax, dünənki sözü, axşamki sözü, səhərki sözü zaman zərfi deyil. Niyə deyil? Çünki siz buna zaman zərfi deməyimiz üçün elə düzəltmə zaman zərfi olsun və zərfdə də K deyə bir şəkilçi yoxdur. Bəli, dünən sözü zərfdir. Amma biz artıq həmin o zərfdən yeni söz yaratmışıq. Dünənki. Yəni, zərfdən sifət yaratmışıq. Axşam zaman zərfidir, bəli. Amma axşamki yemək artıq sifətdir. Yəni, zərfdən yaranmış sifətdir. Eyni zamanda siz zərfdə dakı şəkilçini görmədiniz. Durub buna düzəltmə yer zərfi deməyin. İçəridəki, həyətdəki, Lənkərandakı, Bakıdakı deməyin buna zərf. Gedin modal deyin, nida deyin, amma zərf deməyin. Deyərsiniz, müəllim, sən də danışsan. Nida niyə deyək? Çünki heç kim onu testdə sizə modal sözdür deyib aldatmağa çalışmayacaq, amma müəyyən test banklarında, müəyyən sınaqlarda sizə dünənki sözünü zaman zərfi kimi təqdim eləyəcəklər, içəridəki sözünü də yer zərfi kimi. Sən bunları zərf götürsən, gərək şəkilçiyə görə, leksik şəkilçiyə görə düzəltmə götürəsən. Axı, yoxdur zərfdə belə bir şəkilçi. Ona görə biz sifətdəki qaydanı yenidən yadımıza salırıq ki, K və dakı şəkilçi ilə düzələn sifətlər, sifətlər, xüsusilə bunu vurğulayıram. Çünki morfoloji təhlil işləyəcəyik. Deyəcəksiniz ki, Rahim müəllim, vaxt vardı bunu belə vurğu ilə deyirdiniz. Morfoloji təhlil işləyəndə gedib dünənkinə zaman zərfi deyəcəksiniz. İndidən bunun spoilerini verirəm də. İçəridəkini, Bakıdakını, Şəkidəkini də yer zərfi götürəcəksiniz. Nə zərfdir, nə zərflidir. Nitq hissəsi kimi düzəltmə sifətdirlər. Necə nəzir sualına cavab verməyən sifətlər, yalnız hansı sualına cavab verirlər, cümlə üzvü kimi də təyin edirlər. Ömər, sual var. Xeyr, müəllim. Sonra anə, yanə var. Bu rahatdır. Dahiyanə, şairanə, alimanə. Sonra lıq var. Siz lığı birinci isimdə görmüsünüz. Müəllimlik, həkimlik, çəmənlik. Həm konkret, həm mücərrəd isim düzəldirdi. Eyni zamanda lığı sifətdə görmüsünüz. Payızlıq paltar, məsələn, biraz qalın geymişsən. Amma vaxt vardı, məsələn, qısalıq bir köynəkdə oturdu, olurdu yaylıq paltar. Məsələn, müəyyən yeməklərlə bağlı danışanda deyirlər, filan yemək əslində qışlıq yeməkdir, yəni qışın yeməyidir. Sonra lıq başqa necə sifət düzəldir? Aylıq hesabat, illik hesabat, sonra saylara qoşulurdu, yadınıza gəlir, siz onu say götürdünüz, əslində siz saydan düzəlmiş sifətdir. Birlik, ikilik, beşlik, yüzlük və s. bu tipli sözlərdə lıq sifət düzəltmişdir. Və lıq bir də zərfdədir. Görürsünüz, həmişə sözdən həmişəlik, ömür sözdən ömürlük. Məsələn, deyirəm, həmişəlik sizinlə sağollaşıram. Burada görürsünüz, hərəkətlə bağlıdır daha çox sağollaşma. Sonra lıqda var, təklikdə, ortalıqda var. Sonra gə var burada. Gə isim yaradır, döngə, bölgə, süpürgə.
Amma birgə sözü zərfdir. Da və dan şəkilçilərini də siz ismin hallarında görmüsünüz. Əgər bu sözü hallandıra bilirsinizsə, dəyişə bilirsinizsə, bu hal şəkilçisidir. Məsələn, deyir ki, həyatda adam var. Sual da verirsən, deyirsən, harada? Mən yadınıza gəlib belə bir söz demişdim. Sizə demişdim ki, sualın üzərində qalan şəkilçi dramatik şəkilçidir. Məsələn, yayda Bakıya gedərəm. Sən buna sual verəndə nə vaxt, nə zaman? O dadə şəkilçisini artıra bilmirsən sualın üzərinə. Amma həyatda adam var, rahatlıqla deyə bilirsən harada. Və yaxud da Ömərdən kitab aldım, deyirsən kimdən? Amma hərdən dərs oxu, hərdən dərs oxu. Deyə bilmirsən kimdən, nədən, haradan. Sonra burada vurğu məsələsinə fikir verərsiniz. Vurğu sondadırsa zərf düzəldir, amma əvvəldədirsə feili bağlamadır. Sonra burada ıncı şəkilçisi, ınca şəkilçisi feili bağlamada var. Burada leksikdir, feili bağlamada qrammatik şəkilçidir. Deməli, necə ayıraq, nə tər ayıraq, bəs nə inəyək? Çox rahat. Feili bağlama şəkilçisi nəyə artırırlar? Feilə. Düzdürmü? Deməli, oturub fikirləşirik ki, görək ınca feilə mi artırılıb? Məsələn, mən doyunca yedim. Inca nəyə artırılıb? Doymaq feilinə. Atam gəlincə mən sevinirəm. Və yaxud da evdə valideynlərimiz deyir, mən gəlincə filan işi gördüyünə. Gəlmək feildir, feili artırılıb. Düzdür, əlləri ağrıyınca işlədi, ağrımaq feildir. Deməli, həmin o sözlərin üzərindəki ınca feili bağlamadır. Amma burada da görürsünüz nümunələr verir. Doymaq, məsələn, görüncə, görmək feildir. Sonra doymaq feildir. Amma lazımınca işləmək lazımdır, lazım feil deyil. Layiqincə təmsil etdik, layiq feil deyil. Düşünürəm ki, bunları qarışdırmazsınız. Bunu qəbul etməyən şəkilçiləri verib. Burada mənim bayaqdan danışdıqlarımdır bu. İləni harada görəcəksiniz. Bir də dadəni siz ədat və bağlayıcıda da görəcəksiniz. İndi o haqda danışmaq istəmirəm, çünki beynini çox yüklənəcək. İnşallah zamanı gələndə danışacağıq bu haqda. Sonra gəlirik mürəkkəb zərflərə. Zərflər bitişik yazılır. Sonra ayrı yazılır və defislə yazılır. Bir dənə xatırlatma eləyək ki, mürəkkəb sifətləri və isimləri keçəndə demişdik ki, orada ayrı yazılan yoxdur. Nümunələr yoxdur. Bax, bitişik yazılanlarda bu ba, bə bitişisindən ehtiyatlı olun. Bax, üzbəyüz dayanmışıq. Günbəgün qocalırıq. Burada zərfdir. Amma bu sözlər rəngbərəng güllər, cürbəcür insanlar, növbənöv testlər, buradakı bağlarla bitişənlər artıq sifətdir. Yəni bu nədir, ortada ba bitişisi var deyəndə durub buna zərf deməyin də, bəlkə mürəkkəb sifətdir. Bu məqama fikir vermək lazımdır. Sonra ayrı yazılan məsələsində burada bir məsələ var. Bu gün, o gün, hər gün bu tipli sözlər var. Bunu ayırmaq üçün sizə bir dənə tənbəl yol deyim. Baxın, uşaqlar. Məsələn, bir dənə tənbəl yol deyim sizə. Məsələn, baba müqayisə edirik. Bugün ədəbiyyat var. Düzdür. Var olan nədir, Ömər? Ədəbiyyatdır. Ədəbiyyat. Biz bu sözünü buradan silib deyə bilərik gün ədəbiyyat var. Sevməm. Biz bunu gündən ayıra bilmədiyimiz üçün bugün bir yerdə mürəkkəb zərfdir. Yazıram mızı, yəni qısa yazıram, mürəkkəb zərf. İndi bura baxın. Yazıram ki, bugün yorucu keçdi. Yorucu keçən nədir? Gün. Hansı gün? Bugün. Siz yuxarıdakı bugün ifadəsini bir-birindən ayıra bilmədiyiniz üçün cümlə üzvü kimi zaman zərfli idi bir yerdə. Və burada biz deyə bilmərik işarə əvəzliyi var. Çünki bu mürəkkəb zərfdir də. Necə ki, biz sizə deyirdik, məsələn, it burnu sözündə deyə bilərsiniz, it sözlü cümlədə işlənib. Yox, çünki it burnu bir yerdədir.
Deyirdiniz zarafatla Nənə xanım gəldi. Deyə bilərsiniz bu cümlədə xanım sözü işlədim. Xeyr, çünki Nənə xanım bir yerdədir. Amma aşağıdakı ifadədə vəziyyət başqadır. Burada gün ismi işlənib, ayrıca mübtədadır. Çünki yorucu keçən nədir gün? Hansı gün? Bu gün. Bu artıq burada təyindir. Və burada işarə əvəzliyinin işləndiyini biz ayrıca deyə bilərik. Yəni və ikinci məsələn cümləmiz burada işarə əvəzliyi, isim, burada isə bir yerdə mürəkkəb zaman zərfi. Bu gün, o gün, hər gün bu tipli sözlər ki var, bunlarda problem belə yarana bilər. Sonra bu sözlərdə mürəkkəb sifətlərlə ola bilsin qarışdırasınız. Bunu necə ayıracaqsınız? Çox rahat. Hərəkətlə bağlıdırsa zərfdir, amma əşya ilə bağlıdırsa şeydir, sifətdir. Getdik zərfin məna növlərinə. Zərfin məna növləri. Uşaqlar, zərfin 4 məna növü var. Və hər biri haqqında sırf testi məqamlara daha çox çalışacağım. Getdik. Gülə-gülə, qaça-qaça, yaza-yaza tipli sözləri durub tərz hərəkət zərfi götürməyəsiniz. Niyə? Çünki feili bağlamadılar. Mən hətta sizə təklif eləyərdim ki, gedib feili bağlamanın şəkillərini birinci oxuyun, sonra gəlin zərfin məna növlərini oxuyun. Quruluşu falan oxuya bilərsiniz, amma məna növlərinə keçid eləyəndə birinci gedin feili bağlamanı oxuyun. Çünki sabahları qaçanda yıxıldı. Buna deyəcəksiniz, nə vaxt yıxıldı qaçanda? Zaman zərfi tapmışam, amma anda feili bağlama şəkilçisidir. Və yaxud da gülə-gülə danışır, deyəcəksiniz, tərz hərəkət zərfi tapmışam da, necə gülə-gülə? Biraz da zərflə zərfliyi qarışdıran uşaq durub buna tərz hərəkət zərfi deyəcək, cavab çıxacaq feil. Deyəcək, feil hardandır? Feil bağlamadır da, gülə-gülə. Yaxşımı? Yəni, tərz hərəkət zərfini tutmaq istəyirsinizsə, birinci növbədə feili bağlamaya fikir verin. Feili bağlamanın şəkillərini tanıyın. Sonra deyirəm ki, məsələn, Leyla uşaq kimi ağlayır. Deyirəm, bu cümlədə tərz hərəkət zərfi varmı? Leyla özü deyir ki, var da, necə ağlayır? Uşaq kimi. Yəni, filan şey qızıl kimi parıldayır. Var da, müəllim, necə parıldayır? Özü də feilə də aid deyə siz bizə öyrətmişsiniz də, əsasən feilə aid olur. Yaxşı, mən sizə, biz nitq hissəsi axtarırıq, cümlə üzvü axtarmırıq. Bəli, mən sizinlə razıyam. Cümlə üzvü kimi burada tərz hərəkət zərfliyi var. Amma biz zərf axtarırıq, morfoloji vaid axtarırıq. Mən sizə demişəm ki, nitq hissələrinə tək-tək baxılır. Biz tək-tək baxırıq. Leyla isim, uşaq isim, kimi qoşma, ağlayır feil. Deyək ki, qələm qızıl kimi parıldayır. Qələm isim, qızıl isim, kimi qoşma, parıldamaq feil. Anı zərf? Yox. Bu dediyim məqamlara baxmasanız, vəziyyət pis olacaq. Sonra zaman zərfi. Yenə də feili bağlamanın bəzi şəkillərinə fikir verərsiniz. Sonra əvvəl, sonra tipli sözlər var. Onlar çıxışlıq hala qoşulanda qoşma olur. Məsələn, Ömərdən sonra mən danışaram. Ömərdən çıxışlıq hala qoşulduğu üçün sonra burada qoşmadır. Amma sonra mən danışaram. Əvvəl siz danışın. Əvvəl siz gəlin, sonra mən qonaqzad gələndə deyirik, qapıdan gələdik, əvvəl siz girin. Bu artıq əvvəl, sonra tipli sözlər zaman zərfi. Sonra uşaqlar zaman zərfində nəyə qarışdıra bilərsiniz? Nəyə fikir verərsiniz? Bu yanvardan dərs oxuyur, nə bilim, fevraldan idmana gedir. Bu tipli sözləri götürürlər, çeylirlər, siz deyin. Zaman zərfi götürürlər. Uşaqlar, yanvar isimdir, dan-danda çıxışlı qal şəkildir. Və yaxud da iclasda bizi danladılar. Müəllim, nə vaxt danladılar? İclasda zaman zərfi tapmışam. Abala, iclas isimdir, da hal şəkilçisidir. Bu məsələyə bir dənə fikir verin. Yəni, durub zərf götürməyin bunu. İsimdir. Hallanmış isimdir. Bəs müəllim, mən buna niyə nə vaxt haçan sualını verirəm? Çünki zaman zərfliyidir. Zərf və zərflik anlayışları tamam fərqli anlayışlar. Sonra mən sizə nə demişəm? Mən sizə demişəm ki, yer zərfləri yenə də isimlərlə qarışdırıla bilər. Düzdürmü? Biz demişik ki, isimlər konkret bir yerin adını ifadə edir, amma yer zərfləri nisbi olur. Bir də bu şəxs əvəzlikləri ki var,
3 dənə şəxs əvəzliyi də cəmlər. Biz, siz, onlar. Bu biz, siz, onlar. Bu biz, siz, onlar. Bir dəqiqə. Biz, siz, bir də onlar. Bu 3 dənə halda. Bizə, sonra bizdə, sonra bizdən. Sonra sizə, sizdə, sizdən. Bu 3 dənə hal, bu 3 dənə hal. Və bu 3 əvəzlik çaşırlar uşaqlar bunu yer zərfi götürürlər. Bizə gəlir, ay müəllim hara gəlir? Uşaqlar əvəzlik hallananda dönüb zərf olmur. Ki bu əvəzlikdir və qrammatik şəkilçi üzərinə artırılıb, qrammatik şəkilçi də nitq hissəsi dəyişmir. Yaxşımı? Sonra, yəni kənd sözü isimdir, Bakı sözü isimdir, şəhər sözü isimdir. Gəlirəm miqdar zərfi. Bunu da saylarla qarışdırmayın. Əşya ilə bağlıdırsa, məsələn, çox kitab burada qeyri-müəyyən miqdar saydı, amma çox oxuyur, bu artıq zərfdir. Başqa burada, bir də tez-tez sözü ilə bağlı suallar düşürdü. Tez-tez. Məsələn, deyirəm ki, Ömər tez-tez dərsə gecikir. Uşaqlar, bu tərz olar, yoxsa zaman? Tərz olar da mənim yəni davamlı edeyim bir şeydir bu. Necə, belə gecikirsən? Davamlı olmur, ancaq. Davamlı olursa zamandır da. Bax, deyirəm Ömər tez-tez, məsələn, dərsə gecikir. Bu zaman zərfidir. Amma Ömər tez-tez danışır. Yəni, sürətli danışır. Bu artıq Ömərin danışıq tərzidir. Bu tez-tez məsələsindən biraz ehtiyatlı olun, bundan istifadə edirlər. Sonra gecə-gündüz tipli sözlər həm isim, həm zərf olur. Məsələn, coğrafiyaçılar bilir, belə bir şeir var. O günkü fəsil yaz olur, gecə-gündüz taraz olur. Atalarımızın sözü var. Gecənin, nə bilim, xeyrindənsə gündüzün şəri yaxşıdır. Nəyin xeyrindən, nəyin şəri yaxşıdır? Görürsünüz, ismin sualına cavab verir. Sonra sifət və zərf üçün ortaq olan sözlər var. Cəld qız sifətdir, amma cəld qaçır, zərfdir. Sonra doğru insan, doğru cavab sifətdir, amma doğru danışın, zərfdir. Sonra az, çox, xeyli tipli sözlər hərəkətlə bağlı olanda zərfdir. Məsələn, az oxuyur, bir qədər dincəldi, çoxlu yedik, burada zərfdir, amma çoxlu kitab, bir qədər duz, biraz problem, xeyli insanlar, daha xeyli insan, üzr istəyirəm, tək istəyir o. Bunlar artıq qeyri-müəyyən miqdar sayıdır. Bu əvvəl sonra məsələsində də toxunduq. Görürsünüz, çıxışlıqdan sonra gəlib, görürsünüz, çıxışlıq var burada, qoşmadır, çıxışlıq var, qoşmadır. Dünəndən bəri çıxışlıq var, qoşmadır. Görürsünüz, əvvəl sonra tipli sözlər çıxışlıq hala qoşulanda qoşma olur, digər vəziyyətlərdə isə zaman zərfi olur. Belə uşaqlar, zərflə bağlı mənim deyəcəklərim bu qədər. Bir də məsələn, nəyə fikir verərsiniz? Yenə deyirəm, zərf başqa şeydir, zərflik başqa şeydir. Məsələn, deyək ki, deyirəm, Ömər xitab edirəm. Evə çatan kimi mənə xəbər elə. Nə vaxt xəbərlə evə çatan kimi şey tapmışam, zaman zərfi. Uşaqlar, ev isimdir, çatan feili sifətdir, ən var da. Kimi qoşmadır, xəbər etməkdə feildir. Cümlədə zərf yoxdur. Zərflik var, amma zərf yoxdur. Belə, mənim zərflə bağlı hələlik deyəcəklərim bu qədər. İndi sizin sualınız varsa, buyurun. Yoxdursa, yekunlaşdırırıq. Eşidirəm sizin suallarınızı. Buyurun uşaqlar. Müəllim, test işləməyəcəyik. Yəqin ki, yox, çatdırmayacağıq. Yaxşı. Hələ səhvlərimizdə qalıb bax. Leyla Mən xanım, gecə yatmaya. sual var. Hüseyin'in sual var. Yox, müəllim, gedə. Bu arada ekranı kayd edirəm, elə də yerləşdirəcəm YouTube-a. Bütün suallar ekranda. Onlar problem yoxdur. Yaxşı. Ömər, sual var. Xeyr, mən. Yaxşı. Tapşırıqlar, nə test yazacaqsınız, onları mən sizə qrupa göndərəcəm. Təzə topludan PDF atmışam, oradan deyəcəm hansı səhifələri yazarsınız. Oldu uşaqlar, gecəniz xeyrə. Sağ olun, müəllim.
Sağ olun, hələlik.